Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda 569 nömrə marşruta yaxın bir yerdə, yeri hündür bir yerdə. Belə bir həyət evi təqdim edirəm. Həyət evin sənədlərimiz var, çıxarışımız var, qanun atayaqa da, qayda da alqı-satqı olacaq. Bütün kommunalı var. Bu gördüyünüz o hissədə qazın sayğacıdır, burada işığın sayğacıdır, həyətin içində də suyun sayğacı var. Kanalizasiya məsələsi də qoşulubdur. Evin qabaq hissəsi də yoldur. Evin arxa yan hissəsi də yoldur. Və belə ümumi görünüşüdür. Bir gün olsun evdə yaşayış olunur. Ev 4 otaqdır. Evdə qonaq otağı ilə mətbəx studiya formasındadır. Həyəti genişdir. Həyətini göstərəcəm sizlərə. Həyət bu qaydada tam geniş şəkildədir. Həyət tam etdaşdan özlənilir. Yağış sularının trapı da var. Belə bir ümumi görünüşüdür. Burada kombi çıxış xəttidir, suyun sayğacıdır, həyət üçün su xəttidir. Və burada da zirzəmisi var. Yəni rahat şəkildə təkənlə düşüb altında hərəkət eləmək mümkündür. Darvazanın üstünün özünün ayrıca üst örtüyü var. Bəlkə kəsim evin içində olan şərti sizlərə bir-biri təqdim edeyim. Evin içi 65 kvadratdır. Dəhliz ümumi görünüşü bu qaydada da qapılar dəhlizə açılır. Otaq qapıları istər ümumi olaraq qonaq otağına mətbəx studiya olan hissəsini göstərim. Yəni bu qonaq otağıdır. Tam təmirdir gördüyünüz kimi. Keyfiyyəti tikilir, qoşulaş tikilir. Burada kondisioner dərəyən xətt atılıb. Və bu qonaq otağının baş tərəfində burada mətbəx üçün yer nəzərdə tutulub. Və yerdə qalan otaqları yataq otağıdır. Qiymət, start qiyməti 52 min manatdır. Sənəd deyildi, yerində baxdıqdan sonra endirim olacaq. Yerləşməsi gözəl, atiyyədə yerləşir. Evin içində kondi xəttləri hamısı hər bir otaq ayrı-ayrıqda çəkilib qoyulubdur. Uşaq otağıdır. Və bizim bu hissədə digər belə bir yataq otağımız var. Evin gördüyünüz kimi bütün pəncərələr işıqlıdır. Tam gözəl işıqlı pəncərələr işıqlı otaqlardır. Laminat döşənilib. Burada da böyük bir həzinli hamam otağıdır. Aksesuarla danışma əsasında. Və sonuncu yataq otağını göstərəcəm. Dəvətəkçilər üçün ünvanı deyim, Masazır qəsəbəsində Qum bazarı deyilən adlanan bir əraziyə yaxın bir yerdə yerləşir. 569 nömrə marşruta yaxın bir yerdə yerləşir. Sənəddir, 4 otaqdır. Qiymətlər 2000 manatdır. Yerdə qalan sualları hər rəqəm nömrəsindən zəng edib soruşa bilərsiniz. Nağd satılır, kreditlə təklif olunmur. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.